özünün de müəyyən bir hissəsini Ukraynaya döyüşə göndərmək fikri var. Belarusiya qoşunlarının Ukraynaya girməsi riski çoxalıb. Bu sözlərə Kanal 13-ə müsahibəsi zamanı daxili qoşunların keçmiş komandanı Fəhmin Hacıyev deyib. Fəhmin Hacıyev onsuz da hal-hazırda Belarusiyanın öz ərazilərindən Rusiyanın apardığı müharibədə istifadə etməsinə icazə verdiyini bildirib. Belarusiyanın Ukraynaya müdaxiləsi haqqında qərar çıxmasa da bu barədə müzakirələrin getdiyini bilirik deyə Fəhmin Hacıyev əlavə edib. Yanlı məlumatlardan biri de ondan ibarətdir ki, Belarusdan artıq Belarus qoşunlarının Ukrayna girməsi təhlükəsi çoxalıbdır. Bu barədə bu günlərin Ukrayna Müdafiə Nazirliyini məlumat veriblər. Bu çox ciddi hadisədir, çünki Belarusun Ukrayna, olsa da Ukrayna müharibədə iştirak edən ərazisindən Rusiya istifadə etmək icazə verir, orada Rus qoşunlarının keçirilməsini, hərbi aviasiyanı oradan qalxmasını, artilleriyanın orada işləməsinə icazə verir. Üstəlik də özünün də müəyyən bir hissəsini Ukraynaya döyüşə göndərmək fikri var bu barədə. Daha boy ehtimal daha güclənib. Bunun başqa təsdiq edən səbəb odur ki, dünən Belarusun Ukrayna olan diplomatik korpusu Ukraynanı tərk edib. Yəni Ukraynadan kes çıxıblar, gediblər. Onu ifadə edir ki, görür, bu da hər halda Belarusda Ukraynaya təcavüzdə iştirak etmək üçün müəyyən danışıqlar getdiyi, ən azından qərar çıxmasın danışıqlar mərhələsinin getdiyi haqqındaşır və Ukraynanın ordu çıxarıbsa belə də olmalıdır.